Xəstəmiz ayıqdır, qəssas kafiyə edirik, 12 barmaq bağırsaqları gördüyünüz kimi erozivdir. Buradan keçdi ikinci hissəsinə, ikinci hissəsi normaldır. Eroziv bulbitimiz var, amma bizi ən çox narahat edən mədədə gördüyünüz çox sayılı poralar oldu. Xəstənin antrumunda 1, 2, 3, 4, 5 ədəd, üzəri ağ ətli, sehli dişədən qabaraq pora sahələri var. İndi helikobakterin də yoxlayacaq. Dünən xəstəmiz gəlmişdi, amma mədədə qida müxtəlifiyyəti olduğu üçün aydın görə bilmədik. Bugün təkrar çağırdıq. Yaxşı ki də çağırmışıq, çünki poralar var. Vaxtında müalicə almalıdır. Xəstəmiz ayıqdır, amma çox yaxşı tolerə eləyir, sakitdir, rahat uzanır. İmrəxan aç, aç, bağla, əla. Çox vaxtı altında helikobakteri çıxır. Mədəmiz də biraz hiperemikdir. Burada qida mədə möhtəviyyəti var, onu da təmizləyək. Ezofagit, alt ezofagus filtr yetməzliyi və mədə xorası və eroziv pulbit. Qida borusuna mədə qatağı da açıq qalır. Bitiririk müayinəmizi, halaldır, yaxşı durdur. Şəkilimizi aldıq, çıxırıq.